Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim Johns Hopkins Universitetinin təlimçisi terapevt Aqil Axundov cavab verəcək. Gözləri ovxalamaq ziyandır? Gözləri ovxalamaq dedikdə birinci növbədə hər şey ovxalamanın müddətindən, ekspozisiyasından və intensivliyindən, yəni nə dərəcədə gözümüzün üstünə basacağıqsa, hansı qüvvə ilə, bundan asılıdır. Əgər sadəcə olaraq əlimizlə gözümüzü siliriksə, burada heç bir problem yoxdur, amma bir 5 dəqiqə müddəti ərzində, xüsusən də səhər-səhər tezdən yuxudan duranda biz gözümüzə belə bir təsir göstərsək, əlbəttə ki, orqanizmdə müəyyən bir dəyişikliklər baş verə biləcək. Çox bərk bassaq ürək döyüntülərinin sayı azala bilər. Bu baxımdan çalışın gözlərinizə çox yumşaq təsir eləyəsiniz. Çalışın gözlərinizi maksimal şəkildə qoruyasınız.